Lənkəran xanlığının tarixindən bəhs edəcək. İlmsənəmlərdə Lənkəran xanlığının tarixi eyni zamanda Talış xanlığının tarixi kimi də təqdim olunur və hər ikisi bizim xalqımızın tarixi üçün hərəkət doğmadır və bütün xanlıqlarımızın böyük əksəriyyəti bizim böyük ticarət mərkəzlərimizin, siyasi mərkəzlərimizin ətrafında yarandığı üçün mənbələrdə ən çox Lənkəran xanlığı kimi təqdim olunur. Yerə gəlmişən Lənkəran xanlığının tarixi bizim xanlıqların tarixində ən çox təhrif olunmuş tarixdir. Ona görə də Lənkəran xanlığının tarixindən bəhs edərkən öncə bu xanlığın yarandığı tarixi zəmin, bu bölgənin tarixinə nəzər salmaq olduqca gərəklidir. Lənkəran xanlığının yarandığı ərazi Azərbaycan xalqının tarixində olduqca mühüm rol oynamışdır. Bu ərazi Lənkəran xaldığının yarandığı ərazi, bizim Azərbaycan tarixində ən qədim insan məskənləri ilə zəngin olan ərazidir. Xüsusilə Lənkəranın dağlıq hissəsi, Lerik dağları, Zuband ölkəsi, bütün bu yerlərin tarixində Azərbaycan tarixinin ən qədim izlərinə təsadüf olunur. Bizim ən qədim insanların yaşadığı mağaralar, ən qədim insan məskənləri qəbirlər bu yerlərin tarixi ilə sıx bağlıdır və yeri gəlmişəndə deyim ki, hələ 19-cu əsrdə 1890-cı ildə bu yerlərin tarixi, buranın qədim tarixi xarici ölkələrin alimlərinin, görkəmli alimlərinin diqqətini cəlb eləyib. Fransız alimi Jacques de Morgan 1890-cı illərdə burada qazıntı işləri aparıb və bu Lerik dağlarında, Lerişin cənub bölgəsindəki bütün o qəbirsanlıqları addım-addım gəzib 220-yə qədər burada qəbir abidəsini açıb. Və nəticədə məlum olub ki, burada son tunç dövrü, ilk dəmir dövrünə aid qədim mədəniyyət aşkar edilib. Və burdakı zəngin arxeoloji materiallar Parisə göndərilib və bu gün o Saint-Germain muzeyində saxlanılır. Yeri gəlmişkən bu bölgənin tarixi, eyni zamanda bu bölgənin ən qədim sakinləri olan aborjin əhalisi olan Türk və Talış xalqlarının qardaşlıq mübarizəsinin tarixidir. Dostluq tarixidir, qardaşlıq tarixidir. Bu baxımdan da burdakı abidələrin böyük əsərləri bu tarixdən xəbər verir. Məşhur Buzeyr mağarası, burdakı e, Sak, Skif dövrünə aid kurğanlar, çoxlu kurğanlar qeydiyyatı alınıb və bütün bunların hamısı bu qardaşlıq tarixinin rəmzləridir, simvollarıdır və bunlar bu gün də bizim tariximizin araşdırılmasında olduqca mühüm rol oynayır. Və mən məmnuniyyətlə qeyd etməyə özümə boş bilirəm ki, Azərbaycanın tarixi torpaqlarında qoşbaşa abidələri, qoş fiqurları ən çox bu bölgədədir. Mən sadəcə olaraq kitablardan, ilmsəncdən oxuduğum məlumatları təqdim etməklə kifayətlənmirəm. Qeyd edeyim ki, bu bölgələri mən demək olar ki, qarış-qarış gezmişəm. Lerikin dağlarını, Zuvant bölgəsini, Cəngəmiran qədərsanlığını və burdakı qoşbaşı fiqurlarla, abidələrlə dərindən tanış olmuşam. Və bunların hamısı deməyə əsas verir ki, bu Cəngəmiran, Cəngəmiran əmirlərinin döyüşü Və bu bölgədə 100-dən çox qoşbaşı abdullar qoş fiqurları aşkar edilib. Azərbaycan tarixində heç yerdə bu qədər qoş fiqurlarına təsadüf olunmur. Hətta bu bir dinimizin inanc tarixi olaraq da araşdırılıb. Yəni bu baxımdan bu bölgənin bizim tariximizdə olduqca böyük rolu var. Qardaşlıq tarixinin, tariximizin keçmişimizin real izlərini araşdırmaqda önətir böyük əhəmiyyəti var. Kurğan mədəniyyəti, daş qutu qəbrlər, bütün bunların hamısı məşhur Buzeyir mağarası qeyd etdiyim kimi, bunlar tariximizin qədim izləridir. Lakin bu bölgənin bizim tariximiz üçün olduqca böyük əhəmiyyətindən ibarətdir ki, bu bölgə böyük Azərbaycan mərkəzləşdirmiş Safəvi dövlətindən, soruşularsa, dünya miqyasılı böyük Safəvi imperiyasının yarandığı, maya bağladığı ərazidir. Lənkəran bölgəsi onun yanında Ərdəbil Şeyx Safiyəddin'in fəaliyyət göstərdiyi məkan və qonşu Cilan Bu yerlər e, Safəvi yurdu olaraq Safəvilərin e, dini fəlsəfi görüşlərinin formalaşdığı ərazidir. Bu gün e, nə qədər xoşdur ki, e, bu tarixin izləri bizim cənub bölgəmizdə, Lənkəranda, Astarada hələ də qalmaqdadır, Lərixdə hələ də qalmaqdadır. Baxın, Safəvilərin böyük dövlət adamları, Safəvilərin sufiliyin banilərinin e, məzarları bu yerlərdədir. Şeyx Zahid türbəsi, Şeyx Zahid türbəsi Lənkəranın Şıxəkərən kəndindədir, qəbristandadır və geri gəlmişkən deyim ki, Şeyx Zahid Gilanının görüşləri Şeyx Səfiyyəddin'in görüşlərindən üst-üstə düşür və bu iki böyük tarixi şəxsiyyət sufiliyin formalaşmasında, Səfəvi dövlətçiliyinin yaranışında onun ideoloji əsaslarının formalaşmasında olduqca mühüm rol oyyub. Bununla qonşuluqda Astarağın Pensər kəndində Oradakı Şeyx Cəmaləddin türbəsi, Şeyx Cəmaləddin ziyarətgahı. Bütün bu ziyarətgahlar eyni zamanda buranın Qədim Safəvi yurdu olduğunu göstərir və bu baxımdan da bu xanlığın burada meydana gəlməsi eyni zamanda Safəvi dövlətçiliyinin davamı idi. Mən burada yeri gəlmişdən xüsusi qeyd eləmək istəyirəm. Bizim Sufi alimlərimizin vətəni olan bu yerlərdə bu ideyalar, elmə bu münasibət indi də yaşamaqdadır. Bu təhrif olmuş tarixdə üzə çıxarılmalı çox məsələlər var. Bunların bəzilərini mən də qeyd elədim, amma bunlardan ən mühüm ondan ibarətdir ki, Lənkəran xanlığının tarixinə yanaşlanda bu xanlığın tarixinə Səfəvi yurdunda yaranmış xanlığın tarixi kimi yanaşmaq lazımdır. Səfəvi dövlətinin davamı kimi yanaşmaq lazımdır və bu ruhda da araşdıranda bu tarixin çox maraqlı səhifələri üzə çıxır. Və məlum olur ki, Lənkəran xanları Səfəvin əslandandır və bu Lənkəran xanları Səfəvi dövlətçiliyini burada davam etdiriblər. Çox ardıcılıqla davam etdiriblər. Xanlığın sonrakı tarixini izləyəndə görürük ki, nə qədər burada bizim dövlətçiliyimizi qoruyub saxlamaqda öncürə. Lənkəran ehitlərə, həm Lənkəran töklərinə, həm Talışlar bu qardaşlıq mübarizəsində birləşərək bu yurdu qoruyub saxlayıblar. Həm cənubdan olan basqınlara qarşı, hücumlara qarşı mübarizə aparıblar, həm də şimaldan çar Rusiyasının müstəmləkəçilərinə qarşı barışmaz mübarizə aparıblar. Yəni bu dövlətçiliyin kökləri ilə bağlıdır. Araşdıranda da məlum olur ki, bu Lənkəran xanlarının şəcərəsində onun başlanğıcında Seyid Abbas dayanır. Seyid Abbas kimdir? Səfəvi nəslindəndir. 1654-cü ildə ikinci Şah Abbas tərəfindən bu bölgəyə hakim qoyulur. Yəni xan titulu verilirdi. Onlar xan vəzifəsini daşımasalar da titulları xan, xan titulları verilməsi bir qayda idi Safəvi dövlətində də. Və burada onu xüsusi qeyd eləməyə özümə boş bilirəm ki, Safəvilər hakimiyyətdə olanda ölkənin müxtəlif yerlərinə, Qacarlardan, Şamlılardan, Rumlulardan, ustacı təyfalarından haşimlər yerli xanlar təyin etdikləri halda Bu bölgəyə, Lənkəran bölgəsinə həmişə buranın idarəçiliyini səfəvin əslindən olanlara təhvirlıqlar. Və həmişə də həmin o Seyid Abbasın nəslindən törəyən sülalə buranı idarə eləyib. Və yeri gəlməşdən deyim ki, xanlığın Lənkəran xanlığının tarixini araşdıranda ilkin mənbələrdən, sənədlərdən aydın olur ki, bu xanlığı işğal etməyə çalışan Çar Rusiyasının generallarının yazışmalarında da, Cənubda onların hücumlarında da Bu xanların nəsl şəcərası 28-ci babada Həzrət Əliyə, peyğəmbərimizə Məhəmməd peyğəmbərə bağlanır və bunlara bir müqəddəs ziyarətçilər insanları kimi, səbəvi nəslərin nümayəndələri kimi baxılır. Bu baxımdan da Lənkəran xallığının tarixi Şəfəvi dövlətçiliyinin tarixinin davamıdır. Yəni buranı idarə edən xanlar Şəfəvin əsendlərini olmaqla o dövlətçiliyi burada davam etdirmişlər. Və xanlığın tarixində mən istərdim bu gün o təhrif olunan məqamları təqdim eləyim biz. Bura yenidən baxmalıyıq. Bu xanlığın tarixinin araşdırılmasına çox qiymətli töhfələr verən əsərlər meydana çıxır. Gənc tarixçilərimizin əsərləri var, amma bu hələ kifayət deyil, daha dərindən araşdırılmalıdır. Nəyi araşdırmaq lazımdır? Hər şeydən əvvəl bu xanlığın bir strateji məkan kimi bu xanlığın tarixinə Yeni baxşa böyük ehtiyac var. Lənkəran xanlığı Xəzər sahilində yerləşir. Bizim tariximizin ən əhəmiyyətli strateji nöqtələrindən biridir. Bu o məntəqədir ki, burada həm çar Rusiyasının, həm də Qacarlar İranın mənəfəətləri çox kəskin sürətlə toquşurdu. Amma bu bölgələrin tarixini işləyərkən mən Lənkəran xanlığının tarixini, eyni zamanda Quba xanlığının tarixini e, söhbətlərimin sonuna ona görə saxladım ki, burada nəzərdən qaça bilən cəhətlərdən biri bundan ibarətdir ki, bu torpaqların, bu yerlərin işğalı planı hələ 1-ci Piotr ilə başlamışdı. 1-ci Piotr 18-ci əsrin əvvəllərində Xəzər yuruşunda, Dərbent yuruşunda qarşına məqsəd qoymuşdu. Piotr böyük dəniz imperiyası yaratmaq istəyirdi. Ona görə də onun planlarında Xəzər dənizini Rusiya imperiyasının daxili gölünə çevirmək niyyəti vardı. Və bunun üçün də o dərbəndə səfər eləmişdi və bunun üçün də Xəzərin bu sahil zolaqlarını ələ keçirmək, cənubda ənzəli rəşd bu yerləri mazandaran, bütün bu yerlərin hamısını ələ keçirib bu dənizi Rusiyanın daxili gölünə çevirmək. Yəni burada əsas məna ondan ibarətdir ki, bizim böyük Azərbaycan hökumətləri bəzi təşəbbüslər olsa da, min təəssüflər ki, bu bizim böyük su sərhəddimizdə şimaldan cənuba doğru çox böyük su sərhəddidir Xəzər dəniz sərhədi. Burada dəniz donmamasının hərbi dəniz qüvələrinin yaradılmasına lazımi diqqət verməmişlər və belə bir donanma yaradılmamışdır. Və Safəvi imperiyasında belə güclü bir donanma yarada bilməmişdir. Ona görə də bizim Azərbaycan torpaqları dəniz tərəfdən hücumlara demək olar ki, açıq idi. Ona görə də tarixi vərəqləyənlər bilirlər ki, bundan istifadə eləyərək şimaldan xüsusilə lap o qaçaq uldurların mən Razın da qeyd eləmək istəyirəm. Bunların hamısı bir dara düşəndə talançılıq üçün öz gəmləri ilə Azərbaycanın bu Xəzər sahillərinə e, sürüb gəlirdilər və burada sahildəki bizim e, vətən torpaqlarına hücum eləyib, çapıb, talayıb, burdan əsır aparıb, hətta bizim qız gəlinləri də əsır aparıb, Volqada dənizə tökmək, qurban vermək. Bütün bunlar hamısının xariqdə izləri qalıb. Yəni bu baxımdan da Lənkəran xanlığının tarixi, Qubanın dərvəndin tarixi bu baxımdan da yenidən araşdırılmalıdır. Çünki Pyotrun planlarında idi. Peyotr nə deyirdi? Peyotr buranın daxili gölə çevriləndə, o zaman manifest də imzalanmışdı, fərman da imzalanmışdı və o göstərirdi ki, bu yerlərə ermənləri köçürmək lazımdır. Mazandarandan başlayaraq, Lənkərandan üzü belə Bakı, Dərbəndə, sonra Şamaxıya bu yerlərin ən yaxşı səfalı yerlərinə ermənləri köçürmək lazımdır. Bunlar Rus imperiyasına doğma xalqdır. Yəni bu planlar vardı. İkinci, Lənkəran xanlığının tarixində ən təhrif olunan məqamlardan birisi ə görə Lənşəranxanların Xüsusilə Mir Mustafa xanın tarixi şəxsiyyəti və onun əməllərinin təhrif olmasıdır. Güya bu ancaq Rus pələs Çar Rusiyasına meyl göstərən, ora kömək edən xan kimi təqdim olunur. Bu sözün əsl mənasında Mir Mustafa xanın şəxsiyyətinə ləkədir. Əslində isə Mir Mustafa xan Lənkəran xanı Azərbaycan xanlıqlarının tarixində vətən torpağını qoruyub saxlamaqdan ötürü, müstəqilliyini qoruyub saxlamaqdan ötürü həmişə manevr eləyən, mövqeyini dəyişdirən, gəh bu düşməndən, gəh dir düşmənlə şimaldakı düşmənlə, cənubdakı düşmənlə əlaqələr yaradıb quvvətli tərəfinlə münasibətlərini nizama salıb Lənkəran xanlığının müstəqilliyini qorumaq. Bax onun əsas qayası bundan ibarətdir və onun bütün fəaliyyətində də bu çox aydın görünür. Mir Mustafa Xana atlan ləşə tarixə həqiqətin əksinədir. Tarix həqiqəti nəyi göstərir? Əgər Mir Mustafa Xan Rusiyaya meyllidirsə, çar Rusiyasını bura dartıb gətirmək istəyirsə, onda nə üçün Iı, qanlı general Sienovla həmişə o ıı, yazışmalarında sərt yazışmaları vardı ona təbə olmadı Vesyanovun ən təhqiramiz sözlərini Mir Mustafa Xanla bağlı işlədirdi. Yəni belə münasibət olduğu halda nə üçün o ə, Rusiyanın agenti kimi azqala təqdim olunsun? Və faktlar nəyi göstərir? Faktlar onu göstərir ki, belə Syanovun dövründə Syanov İravan Xanlarına hücum eləndə Mir Mustafa Xan ə, İravan əllərinə, İravan Xanlarına kömək üçün 150 nəfərdən ibarət hərbi dəstə göndərmişdir. Bu necə rus səfərəsi idi ki, Rusiyaya qarşı, Syanovğa qarşı İravan Xanların qəhrəmanlıq mübarizəsində burdan Lənkəran xanı ora kömək göndərir. Və yaxud da ki, Cavad xan, Cavad xan şəhid düşəndən sonra onun qala divarlarının üstündə ölen övladlarından əlavə iki oğlu ölümdən çar Rusiyasının təqibi ilə qaçdı Lənkəran xanlığına və Lənkəran xanı Mir Mustafa xan onu o 2 oğlunu Cavah xanın oğlunu həm Uğurlu bəyi həm də Əlqulu bəyi gizlədi qorudu, qorudu saxladı. Yəni bütün bu faktların hamısı onun kim olduğunu aydın göstərir. Azərbaycan şimal xanlıqlarının mübarizəsində Çar Rusiyası ilə bizim xanlarımız mübarizə aparıblar. Müharibə Çar Rusiyası ilə Azərbaycan xanları arasında gedib və Qacarlar tərəfindən Nəyiravan xanlığına, nə Şəkiyə, nə Qarabağ bu yerlərə lazımi köməklik göstərilməyib. Döyüşü bizim xanlarımız aparıblar. Bizim qəhrəman xanlarımız aparıblar. Bu torpaq onlar qoruyub. Və bu baxımdan Lənkəran xanlığının tarixində bir cəhət əhəmilidir. Bu faktlar təzədən araşdırılmalıdır. O da bundan ibarətdir ki, Lənkəran xanları öz müstəqilliklərini qorumaqdan ötürü həm Rusiyaya qarşı mübarizə aparıblar. Eyni zamanda ən nadir faktdır ki, Qacarlar İranı O xanlıqların işğalı dövründə bizim başqa xanlıqlarımıza köməklik göstərmədi, amma o Qacarlar rənnin siyasətinin mahiyyəti Lankaran xanlığının tarixində göründü. Qacarlar rənn demək olar ki, özün hərbi qüvvələrinin Əksəriyyətini səfərbərlik alıb Mustafa Xanın üzərinə göndərdi. Lənkəranə göndərdi. Bir Mustafa Xan Azərbaycanın bir qəhrəman oğlu kimi fəaliyyət göstərir. Nə qədər olur hücumlar olsa da bu hücumların çoxunu dəf edə bilər. Özünün hərbi gücünü nümayiş etdirir. Öz qoşununun gücünü, sərkərdəlik gücünü göstərir və baxın o Lənkəranı tərk etməyə məcbur olur. Saradaya çəkilmir. Qamışavanda bir istinadiyyah yaradır və cənubdan hücum edən Qacarların qoşunları onun yerləşdiyi bu istinadiyyahı da ala bilmirlər. O dövlətçiliyi qoruyub saxlamaqdan ötürü, o ərazini əldən verməkdən ötürü təkcə Qacarların yox Rusiyanın da mübarizəsini aparırdı. Və bu mübarizənin faktlarını mən dedim, amma sonda E, Muharibənin gedişində Aslan düzdəki məğlubiyyətdən sonra e, Qacarlar ranı bütün diqqətini yönəltdi Lənkəran xanlığını işğallamaya ki, bura, bura bu ərazi Rusiyanın əlinə keçməsin. Və e, bu mübarizədə mən Abbas Mirzanın bir sözünü xüsusi qeyd eləmək istəyirəm. Lənkəran xanlığının tarixində bu istiqamət xüsusi araşdırılmalıdı. Yəni strateji məhəşən kimi Abbas Mirzə göstərir ki, Lənkəran İranın ürəyinin açarıdır. Bu ərazilər əldən verilməməlidir. Yəni bu bu mübarizədə o torpaqları əldən verməkdən ötürü bu dəfə Lənkəran xanı Mirmuz Mustafa xan Rusiyanın hərbi qüvələrindən istifadəladı. Ona görə yox ki xanlığın ərazisini Rusiyaya qatması yerdi. Ona görə ki bu xanlığın dövlət müstəqilliyini qoruyub saxlamağa çalışır. Mən xüsusi onu da qeyd etmək istəyirəm ki Bura bizim hər tariximizi öyrənmək üçün də çox maraqlı faktlar verir. Mən bir faktı bu gün Lənkəran qalasının alınması ilə əlaqədar bildirmək istəyirəm. Lənkəran qalasını almaqdan ötürü Qacarlar onu bütün hərbi qüvələrin bura yönəltdi. Abbas Mirzə bütün gücünü bura qoydu. Və Lənkəran qalasının alınmasına bütün diqqət cəlb olundu. Bu qalanın qorulması Sadıx Xan Qacara tapşırıldı. Qalanın müdafiəsi ona tapşırıldı dövlət tərəfindən. Səadəxan Qacar Qacarlar İmparatorluğunun sərkərdəsi olsa da, Azərbaycanın dövlətçilik tarixində bizim ə, Azərbaycan xalqının qəhrəmanı olulur. Səadəxan Qacarın Lənkəran qalasının müdafiəsindəki qəhrəmanlığı bizim hərbi tariximizin ən parlaq səhifələrindən biridir. Məsəl onun general Buranı mühasirə olan general Katlarevski ilə məktublaşması, o məktubları oxuduqca Bu vətən oğlunun nə qədər öz torpağına bağlı olduğu aydın olur. O öz məktublarında müraciətinə Katlerevskinin o qəzəbli çağırışlarına qəhrəmanlıqla cavab verir və göstərirdi ki, siz bura bizim müdafiə etməyə, bu xanlığın müdafiə etməyə gəlməmisiniz. Siz qəsbkər kimi bura gəlibsiniz. Bu yerləri qan içində boğmağa gəlibsiniz. Sizin geniş torpaqlarınız var. Bu torpaqları ələ keçirmək istəyirsiniz. Amma siz bunu görməyəcəksiniz biz canımızdan keçəcəyik, son damla qanımıza qədər vuruşacağıq, amma siz Lənkəran qalasını ola bilməyəcəksiz. Həqiqətən də Lənkəran xanlığının tarixində, bizim xanlıqlar dövrümüzün tarixində Lənkəran qalasının müdafiəsi İravan qalasının müdafiəsi kimi ən parlaq səhifələrdən biridir. Bu səhifənin öyrənilməsi bizim hər tariximiz üçün olduqca maraqlıdır. Sadıx xan Qacar Lənkəran qalasının müdafiəsi üçün demək olar ki qalan müdafiəçilərin hər birinə qəhrəmanlıq dərsi keçirdi. Əmrlər verildi. Biz e, öləcəyik. E, son nəfərə qədər qala təslim edilməyəcək. Həqiqətən də çox amansız döyüşlər getdi. E, 1812-ci il e, necə İravan qalasını, Xan sarayını İravanda atəşətdilmişlər. Ağır toplardan Lənkəran qalası 2-3 gün dalbadal e, yeni illə ərəfəsində 1812-ci il dekabrın 26-27-sindən başlayaraq atəşətduldu və demək olar ki, bu qala viran qoyuldu. Amma Qalanın müdafiəçiləri qəhrəmancasına mübarizə apardılar və nəticədə e, demək olar ki qalanın müdafiəçilərinin hamısı həlak oldu. Sadıx Xan Qacar da başla olmaqdan həlak oldu. Rusiyanın adlı-sanlı zabitləri o qalanın alınmasında e, döyüş meydanından cəsədləri töküldü qaldı. Və elə vəziyyət yarandı ki, general Katlerevski özü döyüşə girdi və 3 dəfə də yaralandı və Lənkəran qalası alındı. Sora e, maraqlı fakt fondan ibarət ki, bu tarix bizim hər tariximiz üçün, bizim döyüşkənliyi xalqın, e, döyüşkənlik mübarizə tarixi üçün olduqca böyük əhəmiyyətə malikdir. Katlerevski loğalanaraq 3 dəfə də yaralanmışdı burada. Loğalanaraq e, general Ritshevə məlumat verirdi ki, biz qalanı aldıq. Qalanı aldık və qala alınarkən burda qala daxilindəki müdafiəçilərdən birin də sağ buraxmadıq. Həqiqətən də mənbələr göstərir ki, burdakı uşaqlar, qadınlar, hamilə qadınlar, körpələr hamısı məhv edildi və Lovalı narax yazır ki, 3737 nəfər hamsını məhv elədik və demək olar ki xanlıqdan bir salamat dam qalmadı. Bax budur kər rusiyasının burada yeritdiyi siyasətin iç üzü. Buna görə də bu tarix dərindən araşdırılmalıdır. Dərindən araşdırıldıqda biz Lənkəran xanlığının tarixində Azərbaycan xalqının qəhrəmanlıq tarixinin çox dərin izlərini görürük. Bu tarix bizim ıı, xalqımızın vətənpərvərlik tarixində mühüm rol oynayıb. Torpağı qorumaq tariximizdə mühüm rol oynayıb və gələcək nəsillər bu tarixi olduğu kimi öyrənməlidirlər. Bu bizim qəhrəmanlıq tariximizdir, mübarizə tariximizdir. Çar Rusiyası işğalçılarına qarşı qəhrəmanlıq mübarizə tariximizin parlaq səhifələridir.